Salam hörmətli həmvətənlərim Azərbaycanlılar, sizi Amsterdam şəhərindən, Dam meydanından salamlayıram. Buradan hər kəsə salam olsun. Biz bugün burada toplaşmağımızın məqsədi son dəfə Novruz bayramına qədər bu plakatın yığışdırılması, diktatorun tanınması aksiyasını durdurmaq, İlham Əliyev, Heydər Əliyev və Mehriban Əliyevanın şəkillərini Avropada və Qərb ölkələrində, dünyanın heç yerində göstərməmək tələbimiz nədir? Novruz bayramına qədər bütün siyasi məhbuslar İlham Əliyev yaxşı bilir kimdir. Siyahı Avropa, Aşpada, Avropa parlamentində var kimlərin siyasi məhbus olduğu və İlham Əliyev o siyasi məhbusların 80-90%-ını özü imzalayıb və ona görə də sizə çatdırıram ki, İlham Əliyevin 19 yanvar mitingindən sonra şəhid ailələrini qarşılaması, onlara söz verməsi, sərəncam imzalaması ki, qan pullarını qısa bir zamanda ödəyəcək və Nehman Hüseynovu mart ayında azad edəcək və ona yeni açılan işi ləğv etdirdi, özü sərəncam imzaladı və biz bunu təqdirə layiq sayırıq. Demək, xalqa qarşı, xalqın izdihamını, xalqın buna qarşı nifrətini görən İlham Əliyev bir addım irəli attı, iki addım irəli attı və biz də çatdırmaq istəyirik ki, bizim dərdimiz, şəxsi problemimiz nə İlham Əliyevlə, heç kimlə yoxdur. Bizim dərdimiz xalqdır, bizim dərdimiz Azərbaycandır, Azərbaycanlıların azadlığıdır və siyasi məhbusların varlığın inkar edə bilməzsiniz. İlham Əliyev bunu gözəl bilir, Novruz bayramına qədər siyasi məhbusları azad etmək. Və biz bu tələblə bugün jest olaraq, kişi kimi, bugündən bu plakatı yığışdırırıq və bütün şəkilləri İlham Əliyev diktator şəkillərində yığışdırırıq marta qədər. İlham Əliyevə veririk topu, top indi ondadır. Oynasın görək Azərbaycan xalqını necə sevir, siyasi məhbusları necə azad edir və siyahı da ki, yenə bir daha deyirəm, Aşpadadır, Avropa parlamentindədir. İlham Əliyev özü də gözəl bilir Azərbaycanda nə qədər siyasi məhbus var. Ona görə də biz tələb edirik ki, Novruz bayramına qədər bütün siyasi məhbuslar ailəsinə qovuşsun və biz də Avropada və Qərbdə yaşayan Azərbaycanlılar bu plakatı yığışdırırıq. Bax, bugündən yığışdıracaq. Dostlar, sözlərini qısa olaraq xahiş edirəm, tələbimizə qoşulun. Şakir. İlk öncə hər kəs salamlayıram və buradan ölkə başçısına öz adımdan səslənərək onu demək istəyirəm ki, mart ayının sonuna qədər, daha doğrusu Novruz bayramına qədər bütün siyasi məhbusları azad etsin, əfv eləməsin, azad etsin. Bəli, ay sağ ol. Onların ölkə qarşısında, millət qarşısında heç bir gün ama səhvi yoxdur. Günahsız yerə həbs olunan qardaş bacılarımızı azad etsinlər. Biz öz jestimizi hakimiyyətə göstəririk. Hər zaman bizi radikal müxalifət adlandıran şəxslərə öz jestimizi göstəririk və bu plakatı siyasi məhbusları azad etsin Əliyev hakimiyyəti və biz də bu aksiyanı dayandıracağımıza hər kəs qarşısında söz veririk. Martın axırına qədər də qutarsa azad elədiyi gün o plakat yenidən bu dam meydanında yox olacaq. Yəni ki, bizim şəxsi problemimiz yoxdur. Biz xalqımızın azadlığınızı istəyirik. Ona görə də dövlət başçısına topu veririk ki, göstər özünü necə sevirsən bu xalqı. Bəli, jest elə. Səməd bəy. Azərbaycan xalqını salamlayırıq. Deyilənlərin hamısını dəstəkləyirəm. Əlavəm yoxdur. Siyasi dustaqlar, addımımızı atırıq. Əf olunmasınlar, yəni bıraxılsınlar. Onlar cinayət işi törətmirlər. Onlar öz haqlarını Azərbaycanda qanun, qaydanın, demokratiyanın olmasını tələb ediblər. Xahiş edirik, xahiş, yəni necə deyərlər, bizim yəni, tələb də deyil, yəni biz bunu edirik. Bəli, bu bizim istəyimizdir, biz bunu göstərik, edəcəyik də. Yəni bugündən başlayırıq biz. İlham Əliyev nə edəcək, ona da baxacaq. Mən də bunu dəstəkləyirəm, yəni çox lazımlı bir addımda. Azərbaycanın bu gün, yəni ki, hakimiyyət bunu dəyərləndirməlidir. Həmişə Səhəmiş Rozov o gün deyirdi ki, bizi bir dəfə söhüşələr, bizi 20 dəfə söhüşələr. Amma Avropada şifayallar subut elədi ki, söhüş məsələsi deyil, bu məsələlər dayanır. Şəxsi məsələmiz deyil bu. Heç kəsin Azərbaycan hakimiyyətində şəxsi düşmənçiliyi yoxdur, heç kəsindən şəxsi düşmənçiliyi yoxdur. Bu Azərbaycanın məsələsidir, Azərbaycan hakimiyyəti də bunu dəyərləndirməlidir və bunu qiymətləndirməlidir. Çünki qiymətləndirməsə, məsələ daha da qəlizləşir. Bəli.
bunları. Göreceksiniz neyin yiyeceğini biz. Daha başka adımlar atılacak. Bunu da atılmaması için Azerbaycan hakimiyetinden ben şəxsən bir fikir olarak deyirəm ki bunu değerlendirin. Yani bakıp boşuna kesmeyin ki ne olacaktır. Ne olacak? En çok pislik siz olacaktır. Bu Avropadaki fəallara heç ne olmayacak. Bu adamlar öz fəallarından bahsedir. Ümit edirəm ki olduqan nəfiz olacak. Elbette. Biz de ümit edirik ki eğer bunlar deyirlərsə ki biz xalqın tərəfindeyik, xalqımızı yaşadırıq, ölkəmizi Suriyaya çevirmeyin. Çevirmeyin ne kardeş? 140 Avropa Parlamenti tərəfindən tanınmış 140 siyasi məhbus var. Kardeş bu tanınıb da şimdi ki baxın kimdir Azərbaycanı Suriyaya çevirən? Əsədin də 200-300 şey vardı, məhbusu vardı bu müharibədən qabaq. Deyirdilər bırak, bırakmırdı. Yani bizlik deyil. İndi top keçdi sizə. Natiq. Mən də bu deyilənlərə qatılıram Orduxan bəyin. Biz de Novruz bayramına qədər stop edirik. Əgər siyasi məhbuslar azad olunmasa 10 qatı, 20 qatı üstünə gələcək. İndi dayanmırıq ha. Prosta şəkil yığışdırırlar. Yox, indi yenə də mübarizəmizi davam etdi. Aysa şəkili yığışdırırıq. Jest eləyirik sadəcə ki ha. Vso, bu bunları narahat edir. Uşaqlarına, övladlarına qarış qovuşsunlar. Qovuşsunlar. Necədir ki siz hər gün onlarla yatırsınız, durursunuz, koklaşırsınız. Onlar da onu istəyirlər. Bəli, gördünüz mü? Fuad bəy qısa şəkildə Instagramda. Tamam, ümid edirik. Ümid edirik ki bırakılacak yani siyasi məhbuslar. Novruz bayramında əfvərman çıxacaq. Ya hansı yolu olsun eybi yoxdur. Yani sonradan bu məsələ belədir ki, nə vaxtsa bu tutulan insanlar var hansı ki günahsız. Yani bu insanları tutmaqla dövlətə də küllü miqdarda ziyan dəyir. Yani nə vaxtsa hakimiyyət dəyişəndən sonra dövlət bunların təzminatını ödəməlidir. Yani keçmiş hakimiyyət eləyib deyib keçmək mümkün olmayacaq. İnsanlar öz illərini itiriblər. Yani özde bu insanlar sayısı hesabsız. Məbləğdəki çox ola bilər, 6 7 8 9 rəqəmli ola bilər hətta. Çünki siyasi məhbuslardan başqa əvvəl siyasi məhbus həyatı yaşayıb çıxanlar var. Misal üçün digər günahsız insanlar var, hansı ki heç bir siyasi fəaliyyəti olmayıb həbs olunublar. Sutkalıq yatıb çıxanları mən elə demirəm. Yani bu ləkədir də ölkəmiz üçün böyük bir ləkədir. Bu praktikasını dırnaqarası praktikasına saxlamaq lazımdır. Bəli. Yani Azerbaycan'ın imicine, yani Azerbaycan'ın adına leke getiren bir şeydi ve ne eləsən de bu lekeni silmek mümkün olmuyor. Azad etmek lazımdı ve salam. Yani günahsız insan tutup, yani misal için, şimdi Avropa İttifaqı ile Azerbaycan arasında mən biləni tərəfdaşlıq hakkında danışıqlar gedir ve sizden məlumatlara göre, yani her şey taşıd yanı dirəlib. Neye göre? Çünkü Azerbaycan hakimiyyəti siyasi azadlıkları, insan hüquqlarını təmin etmək istəmir. Həmçində siyasi məhbusların hamısını azad etmək istəmir. Heç nədə kompromisa yani, getmək istəmir da. Çox paradoksal bir vəziyyət alınır. Yəni Avropa İttifaqı deyir ki, bu günahsız insanları bırax, azad et. Azərbaycan hakimiyyəti söz günahsız insanı həbsdən buraxmaq istəmir. Yəni paradoksal bir haldır. Yəni tələbimiz, yəni bilirsiniz ki, siyasi məhbusların azadlığa çıxması və ailələrinə qovuşması Novruz bayramına qədər dünya Azərbaycanlılarının ən sevimli bayramı Novruz bayramıdır. Rəsul bəy Mürsəlov, buyurun, sözünüzü çatdırın. Mehman məsələsində də gördük ki, beynəlxalq təzyiq və yerli Azərbaycan müxalifəti olsun, Azərbaycan xalqının təzyiqləri öz bəhrəsini verdi, İlham Əliyev geri addım atmağa məcbur oldu. İndi bizim də əslində əlavə bir tələbimiz yoxdur ki, bu məsələ artıq Avropa Şurasında gündəmə gəlib, Avropa Şurasının Azərbaycan üzrə həm məruzəçilər bu məsələni qaldırıblar, Azərbaycanın siyasi məhbus problemini və İlham Əliyev mehman məsələsində kimi beynəlxalq təzyiqi nə qədər üstünə güclü almayıb, biz deyirik ki, məhbusları azad eləsin siyasi məhbusları. Biz yəni əlavə bir şərt qoymuruq. Şəxsi bir problemimizi qoymuruq ki ortalığa. İlham Əliyevlə şəxsi hər hansı bir... Heç bizim ailələrimiz tutulanda biz bu şərti qoymamışdıq ortalığa. Yəni bizim üçün ailə deyilən bir şey bir vətəndir. Azərbaycandır və onun bütün vətəndaşları bizim üçün ailədir. Bunu Azərbaycan hakimiyyəti də deyir. Biz də deyirik ki, ala, bax indi top səndədir, göstər görə bu ailəni necə saxlayırsan. Əslində siyasi məhbuslar elə həmin cəmiyyətin bir üzüdür, bir güzgüsüdür, göstərgəsidir ki, hansı ki cəmiyyətin inkişafında bu insanlar rol oynayıb və oynamaqda davam edir, oynamaq istəyirlər.
Bu insanlar həbsdədir və biz bu insanların günahsız həbsə yatmağını istəmirik, onların azad etməyi istəyirik. Rəsul Mürsəlov özü də siyasi məhbus olub, bilirsiniz də. Mən də Azərbaycanda 2009-da tutulmuşam, amma mən siyasətlə bağlı olmayıb, şərliyərək tutublar. Ona görə mən dedim ki, Rəsul bəy, bəyək Facebookda çıxanda, Azərbaycanda bəlkə də bu saat minlərlə insan var ki, şərlənərək, böhtana məruz qalaraq, polis tərəfindən şərlənərək, cibinə nəşə atılaraq, nə bilim, zorlamı ilə təhdid olunaraq, türmələr doludur. Bunlar da əslində azad olunmalıdırlar, amma siyasi məhbuslar bu siyahı var da, yəni Avropada. 130 nəfərdir Avropa Şurasına təqdim olunan siyahı. Biz ilkin olaraq həmin məhbusların azadlığını istəyirik. Sizin də qeyd elədiyiniz kimi Azərbaycanda onlarla yüzlərlə hətta insanlar var ki, həm məsələn siyasiləşdirməkdən hansısa o və ya bu səbəbdən çəkinirlər. Ancaq həqiqətən Azərbaycanda siyasi motivlərlə həbs olunan əslində bəlkə də çoxdur. Bəlkə də 500-600 nəfər var. Yəni bu çox tanımadıqlarımız var. Yəni üzə çıxa bilməyənlər var. Yəni bunu biz bilirik. İşıqlandırılmayanlar var, amma Avropa Şurasında 130 nəfərin siyahısı var. Bunu Rəsul Cəfərov özü Facebook hesabında yazmışdı keçən qış sessiyasında. Aşbanın qış sessiyası. Sizin yani bunu gizləyə bilməz. İlham Əliyev bunların hamısının imzasını özü verib tutulmağında. Yani bunu sən bilirsən İlham Əliyev. Biz addımı attıq, topu verdik sənə. İndi göstər ki, Azərbaycan xalqını sən necə sevirsən. Bu diktator sözünə layiq deyilsənsə, bax bu diktator sözünə layiq deyilsənsə, göstər görək Azərbaycan xalqını necə sevirsən və bizim də istəyimiz budur. Bizə şəxsən heç nə eləmə. Amma siyasi məhbusları Novruz bayramına qədər körpələrinə, ailələrinə, analarına, bacılarına, ailələrinə qovuşdur. Və səlam, azad et. Əf sözü ola bilməz. Azad. Və səlam. Şərtsiz azadlıq. Öpürəm, bağrıma basıram. Amsterdam şəhərindən. Orxan. Orxan qardaşımız da gəlib, qoşulub bizə. Orxan, salam. Instagram üzərindən bizim tələbimiz bu plakatları yığışdırırıq. Tələbimiz siyasi məhbusların azadlığa qovuşması Novruz bayramına qədər. Sözlərinizi deyin. Xahiş edirəm, qısa şəkildə. Arzu edirəm ki, siyasi məhbuslar azadlıq olsun. Azad ölkə olsun da, yəni insanlar demokratik. Yəni istədiyimiz bilirsiniz də, şəxsi bizim heç bir istəyimiz yoxdur ki, mənə bunu versinlər ya onu versinlər. Bizim hamımızın tələbi Azərbaycanda azad yaşama hüququ olsun insanlarda, azad danışma hüququ olsun, xalqımız bir-bir azad biznes olsun. İnsanlar sərbəst olsunlar, xaricdə yaşayan insanlara Azərbaycana gediş-gəliş asanlaşdırılsın, onların yolu kəsilməsin və İlham Əliyev və Heydər Əliyev diktatorlarının plakatlarını biz bugündən Novruz bayramına qədər şərt qoymuşuq ki, İlham Əliyev siyasi məhbusları azad etsin, biz də bu plakatları yığışdırırıq. Yığışdırırıq, indi bu dəqiqədə yığışdırırıq. Ha. Görün dostlar, Özcan bir əl yetir, Orxan əl yetir. Gördünüz mü? Açıq şəkildə biz kişi kimi sözümüzün üstündə dururuq və bu plakatı yığışdırırıq. Amsterdam'dan, Dam meydanından sizi salamlayırıq və bizim şərtimiz ancaq plakatla bağlıdır. Bizim mübarizəmizin üstünə də 300-ünü qoyacağıq. Siyasi məhbuslar azad olunsa, Novruz bayramına qədər bu plakatları biz bir daha çıxartmayacağıq və burada Dam meydanında bunu məhv edəcəyik. Topu veririk İlham Əliyevə. Görək Azərbaycan xalqını, Azərbaycan vətəndaşlarını necə sevir, onların necə qayğısına qalır. Sağ olun, öpürük, bağrımıza basırıq sizi. Dostlar, sağ olun deyin Azərbaycanlılara. Sağ olun. Sağ olun. Öpürük, bağrımıza basırıq. Sağ olun, sağ olun.